Her vaxtınız xeyir, Real İnterviyə baxırsınız. Xəbər verdiyimiz kimi 15 iyun 2023-cü il tarixində saat 08:45-də Ermənistan Respublikası ərazisindən açılmış atəş nəticəsində Laçın dövlət sərhədindən buraxılış məntəqəsində xidmət aparan dövlət sərhəd xidmətinin hərbi qulluqçusu yaralanıb. Cavab atəşi ilə düşmənin atəş nöqtəsi susdurulub, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Yaralanmış hərbi qulluqçumuza ilkin tibbi yardım göstərilib, həyatı təhlükəsi yoxdur. Bu təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Səhər bu xəbərdən dərhal sonra Azərbaycan Xarici İşlər Nazirliyi də bəyanat yayaraq Ermənistan tərəfinin bu hadisəsini, bu hərəkətini şiddətlə qınadı və beynəlxalq ictimaiyyəti də Ermənistanın bu hərəkətini pisləməyə çağırdı. Elə təxminən bir saat öncə də Zəngilan istiqamətində, Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu istiqamətində Ermənistan tərəfindən yenidən təxribata cəhdin xəbəri yayıldı və hazırda da o istiqamətdə ağır döyüşlər gedir. Və mövzunu hərbi ekspert Ədalət Verdiyevlə müzakirə edəcəyik. Ədalət müəllim, xoş gördük sizi. Xoş gördük. Ədalət müəllim, bugün səhər Laçın və artıq axşam saatlarında da Zəngilan istiqamətində Ermənistan növbəti dəfə təxribat törətməyə cəhd göstərir və hazırda Azərbaycan ordusu qətiyyətli cavabını verir. Ermənistan yenə nəyə görə bu kimi təxribatları əl atır? İlk öncə bundan başlayaq. Burada əsas məqsəd davam edən sülh sazişi üzrə danışıqlar prosesini pozmaq, beynəlxalq ictimaiyyətin diqqətini, o cümlədən də bu problemlərin araşdırılması ilə məşğul olan ölkələrin diqqətini daha çox sülh sazişindən sərhəddə baş verən proseslərə yönətmək, eyni zamanda da Laçında yerləşdirilmiş sərhəd keçid məntəqəsinin mövcudluğunu şübhə altına almaq, bu məsələ ətrafında beynəlxalq ictimaiyyətin diqqətini cəmləşdirməkdən ibarətdir. Göründüyü kimi, yadınızdadırsa, bu sərhəd keçid məntəqəsi quraşdırıldığı 23 aprel tarixindən sonraki dövrdə kifayət qədər geniş miqyasda, hətta Tovuz rayonu istiqamətindən başlayaraq zaman-zaman Kəlbəcər, Laçın, indi isə artıq Zəngilan istiqamətində düşmən təxribatları ilə qarşı-qarşıya qalırıq. Səhər saatlarında sərhəd qoşunlarımızın bir nəfər hərbi qulluqçusu Elşən Rüstəmov yüngül ayağından yaralanıb, hazırda onun həyatı təhlükəsi yoxdur, ilkin yardım göstərilib və əskərimizin vəziyyəti qənaət bəxşdir. Lakin əskərimizin yaralanması ilə nəticələn təxribatlara cavab olaraq Azərbaycan tərəfi düşmənə layiqli cavab verməkdə davam etdi. Laçın istiqamətində düşmənin ikiləri, iki nəfəri ölü olmaqla üç nəfərdən ibarətdir. Bir nəfər də ağır vəziyyətdə yaralı olaraq əməliyyat keçiriliblər bugün. Amma Zəngilan istiqamətində isə təxribatların törədilməsi onu deməyə əsas verir ki, Ermənistan tərəfi eskalasiyanın miqyasını genişləndirməyə və bu yolla da regiona kənar qüvvələri dəvət etmək niyyətindədir. Lakin bilindiyiniz kimi Azərbaycan heç bir halda Qarabağ ərazisində kənar qüvvələrlə danışıqlar aparılmayacağını, Azərbaycanın müstəqil və suveren ərazilərində bütün məsələləri özü və orada yaşayan erməniləri öz vətəndaşı olaraq görür və bugünə qədər də Laçın sərhəd keçid məntəqəsində təxribat törədilənə qədər də bu sərhəd keçid məntəqəsi hər iki istiqamətdə açıq idi. Oradan həm Rus sülh manamlı kontingenti, həm Beynəlxalq Qızıl Xaç Komitəsinin maşınları, həm də yolunu azmış öz vətəndaşlarımız belə oradan rahatlıqla istifadə edirdilər. Hazırda mı bağlanıb? Hazırda bəli, bu keçid məntəqəsi, çünki bağlanmasaydı orada bizim xidmət göstərən gömrük xidmətinin qadınları, qadın əməkdaşları belə var. Orada bizim əskərimiz var, orada sərhədçilərimiz var, orada təhlükəsizliyi təmin edən qüvvələr həyatı üçün müəyyən təhdidlər yaranırdı. Bir nəfər əskərin yaralanması Azərbaycan ərazilərində baş verib. Erməni tərəfi bir görüntülər paylaşdılar. Azərbaycan əskərləri gətirib həmin o körpünün digər tərəfində Azərbaycan bayrağını qaldırırlar. Ermənistan tərəfdən gələn yolda. Bəli, amma o ərazi hələ o bayrağın qaldırdığı yerdən bir neçə metr sonra da Azərbaycan əraziləridir. O körpünü zaten Azərbaycan inşa eləmişdi. Əgər Azərbaycan ərazisi olmasaydı, niyə Azərbaycan digər ölkə ərazisində körpü inşa etməkdir? Biz körpünün düz başlanğıcında bayrağımızı qaldırmışıq və həmin ərazidə bugün sülh məramlı kontingentinin komandanı da olub. Rusların gözü qarşısında bizim
əskərimizə və eyni zamanda da ruslara da orada ateş açılıb və maraqlı orasıdır ki, Rus kontingentin komandanlığı və Rusiya Müdafiə Nazirliyi bu məsələyə hələ də münasibət bildirməyib ki, ateşi niyə görə erməni tərəfi həmin əraziyə ateş açmalıydı. Bu qədər döyüldü, söyüldü, vuruldu, əzildi, tükəndi, amma yenə də təxribatlara davam edir. Bu isə Azərbaycanı təbii ki, adekvat addımlar atmağa, düşməni cəzalandırmağa yönəlik addımlar atmağımızı zərur edirdi və bu addımlar da hazırda atılır. Bundan sonra hansı addımlar gözlənir sizin fikrinizcə? Bilirsinizmi? Mənə elə gəlir ki, Ermənistan tərəfi özü bu görüntüləri paylaşdı. Bəli. Özünü də biabr elədilər. Bizim də dərhal resurslarımız həmin xəritələrdə ərazinin hardan keçdiyini qoydular və açıq-aşkar görünür ki, körpü və körpüdən sonraki hələ bir 15 metrə yaxın ərazi də Azərbaycan ərazisində düşür. Hələ bu köhnə, belə deyək, şərti sərhəddə. Belə olan halda Ermənistan tərəfi özünü böyük bir bataqlığa saldı. İndi onlar bu baş verən hadisəyə görə ən azından üzr istəməli idilər. Lakin üzr istəmək əvəzinə Zəngilan istiqamətində növbəti təxribatlar törətdilər və bu təxribatlarda düşmən əlində olan bir çox silahlardan, o cümlədən minatanlardan, artilleriya qurğularından və pilotsuz zərbə tipli pilotsuz vasitələrdən istifadə edir. Hesab edirəm ki, Azərbaycan ordusu Ermənistan tərəfinin son Laçın təxribatına görə üzr istəyənə qədər əməliyyatları davam etdirməli. Tarixi torpaqlarımız hesabına bufer bir zonanın yaradılmasını təmin etməlidir ki, Ermənistanın əlində olan heç olmasa atıcı silahlar və minatanlar artilleriyanın ateşi bizim əskərimizin həyat və fəaliyyətinə təhlükə yaratmasın. Belə bir dərinlikdə bufer zonanın yaradılması yenidən gündəmə gələ bilər. Yadınızdadırsa, daha əvvəllər bu mövzunu biz müzakirə eləmişdik. Bu bufer zonanın daxilinə də bizim belə deyə, hələ də 30 ildir ki erməni işğalında qalan 8 kəndimiz də daxil ola bilər. Biraz öncə siz də qeyd elədiniz, sülh müqaviləsinin prosesinin intensivləşməsi ərəfəsində bu hadisənin baş verməsi. Sizcə bu həm Rusiyanı, həm də Ermənistandakı Rusiya pərəst qüvvələri ciddi narahat etməsindən irəli gələ bilərmi sizin fikrinizcə? Əlbəttə gələ bilər. Əgər baş verən proseslərə Rusiya tərəfi münasibət bildirmirsə, görə-görə, göz görə-görə. Bəli, tam onların yerləşdiyi ərazinin bir neçə metrliyində əskərimiz yaralandı. Rusların gözü qarşısında və buna münasibət yoxdur. Halbuki daha əvvəl atəşkəs pozular pozulmaz, erməni tərəfinin və ya Azərbaycan tərəfinin atdığı məlum olmasa belə, dərhal Rusiya tərəfi atəşkəsin pozulması haqqında belə deyək, bülleteninde məlumatlar verirdi. İndi sual edirəm, Rusiya tərəfinin cəmsi 30 dənə dayaq məntəqəsi var. Qarabağın da perimetri 400 kilometr. Hər 30 kilometrdən, 32 kilometrdən bir dənə dayaq məntəqəsi var. Sual oluna bilər, bu ərazilərdə, yəni orada hamı daim dayaq məntəqəsində olmur, növbəli bir sistem var. Patrol xidməti də həyata keçirirlər. Belə olan halda 10-15 və yaxud da 20 kilometr ərazidə bir dayaq məntəqəsi varsa, atəşin kim tərəfindən ballistik ekspertiza keçirmədən Rusiya tərəfindən nə bildi ki, atəşi kim açdı? Amma daimdə çalışırlar, ya neytral qalırlar, atəşkəsin kim tərəfindən pozulduğunu demirlər, bu da azsa halda baş verir. Əsasən, Azərbaycan tərəfindən atəşkəsin pozulması barədə məlumat verirlər. Bu isə Rus kontingentin kimin yanında olduğunu göstərir. Zatən biz onların erməni silahlılarına kuryerli etməklərini, onların maşın kərvanlarını müşahid etməklərini demək olar ki, hər həftə bir neçə dəfə izləyirik. Həm də toponimlərdə yenə təhrif edirlər. Toponim məsələsində qətiyyətlə onlar öz fəaliyyətlərində korreksiyalara yol vermədilər. Mən də bu barədə öz təklifimi vermişdim ki, gəlin Kaliningradı Kenigsberg adlandıraq, Kuril, Şikatan, İrtrub, Saxalin adalarını Yaponiya ərazisi kimi göstərək. Nə olacaq ki? Əgər onlar bizi yaralı yerimizdən toxunmaq istəyirlərsə, o zaman biz də onların yaralı yerlərini bilirik və bunu rahatlıqla ifadə edə bilərik. Ümumiyyətlə, həm də hazırda cərəyan eləyən proseslər Qarabağda yaşayan erməni sakinlərin inteqrasiyası məsələsini də sürətləndirir və sanki bir irəliləyiş əldə olunur, amma bəzi Rusiya yönümlü insanlarla maraqlar üst-üstə düşmədiyindən Rusiyanın da bura biraz təsiri gözlənilə bilər. Yəni, sırf
hazırda qeyri separatçıların olduğu ərazilərdən söhbət gedir. Yəni o istiqamətdə də biraz məsələn küyə getmək mi deyim, rusların maraqlarından üst-üstə düşmədiklərinə görə bəzi ünsürlərin bu kimi təxribatları yaratmağına nail deyim. Yəni onun üçün sizin fikriniz yəni bu cür sərhəddə olan təxribatlar həm də içərilərə doğru sıza bilərmi? Tamamilə mümkündür. Zaten sızmışdı. Bəzi günlərdə 19 dəfə atəşkəs pozulurdu bəli. Yaxın günlərdə. Fortifikasiya da altında, kənd təsərrüfatı işləri adı altında. Yəni kənd təsərrüfatı hansı niyə görə kənd təsərrüfatı işləri gəlib bizim əskərimizin belə deyə mövqelərinin önündə baş verir. Doğrudan mı orada bir ovuz erməni üçün 3000 kvadrat kilometr ərazidə bağ bostan işləri aparmağa yer tapmadılar. Gəlib mütləq bizim səngərin önündə mi aparmalıdılar? Kim garantiya verir ki, orada yer şumlayan traktor və yaxud da yer qazan texnika sabah həmin o qazılan ərazidə belə deyək, erməni silahlısı yerləşməyəcək. Elə üzr istəyirəm. Baş prokurorluğun bir məlumatını diqqətə çatdırmaq istəyirəm. Baş prokurorluq bugün Laçında baş vermiş təxribatla bağlı məlumat yayıb. İyunun 15-ci saat 08 radələrində Ermənistan Respublikasının silahlı qüvvələri terror, təxribat, provokasiya əməllərini növbəti dəfə davam etdirməklə müxtəlif çaplı odlu silahlardan Azərbaycan Respublikasının suveren ərazisi olan Laçın Xankəndi avtomobil yolunun başlanğıcında yerləşən Laçın sərhəd nəzarəti məntəqəsində dislokasiya olunmuş və ərazidə xidmət göstərən dövlət sərhəd xidmətinin hərbi qulluqçularını atəş açıb. Nəticədə bir nəfər hərbi qulluqçu Gizir Elşən Rüstəmov güllə yarası xəsarətləri alıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin məlumatında bildirilib. Qeyd olunub ki, prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilərək cinayətin izləri rəsmiləşdirilib, maddi sübutlar götürülüb. Müəyyən edilib ki, Ermənistan Respublikasının silahlı qüvvələrinin qeyd edilən cinayət əməlləri nəzarət məntəqəsinə ziyan vurub və həmin təxribat nəticəsində postun iş rejimi pozulub. Zərər çəkmiş Elşən Rüstəmov dərhal helikopterlə tibb müəssisəsinə təxliyə olunaraq əməliyyat edilib və tibbi ekspertizadan keçirilib. Vəziyyəti stabilləşdirdikdən sonra dindirilməsi təmin ediləcək. Cinayət işi üzrə götürülmüş maddi sübutlarla bağlı məhkəmə trasoloji, kriminalistik və digər ekspertizalar təyin olunub. Hazırda iş üzrə hadisənin şahidləri və digər zərər çəkmişlərin dindirilməsi, həmçinin zəruri olan təxirə salınmaz istintaq hərəkətlərinin aparılması istiqamətində intensiv işlər davam etdirilir. Baş prokurorluq olaraq həm də bəyan olunub ki, hadisə yeri Azərbaycan Respublikasının Laçın rayonunun Güləbirt kəndinin ərazisi olmaqla Azərbaycan Respublikasının istisnasız suveren ərazisidir. Təqsirli şəxslərin müəyyən olaraq məsuliyyətə cəlb edilməsi istiqamətində bütün zəruri tədbirlərin görülməsi təmin olunacaq. Ən maraqlı məqam çəkən diqqət yeri budur ki, hadisə yeri Laçının Güləbirt kəndinin ərazisi olmaqla Azərbaycanın suveren ərazisidir. Mən daha əvvəl vurğuladığım kimi, hələ həmin hadisə baş verən ərazidən sonrakı 15-15 metr. Bəli, o metrdə yenə də Azərbaycan, hələ bu təyin olunmamış, delimitasiya olunmamış şərti sərhədlərlə yenə bizim ərazidir. Həm də körpünü biz inşa etmiş isə deməli Ermənistan tərəfi qəbul edirdi ki, bu körpü Azərbaycan ərazisidir. Birdən-birə belə təxribatların törədilməsi, həm də Zəngilan istiqamətinə sıçramasını biz daha əvvəl ehtimal etmişdik. Yadınızdadsa, Zəngilan istiqamətindən ərazimizə keçməyə cəhd edən iki nəfər diversiya kəşfiyyat qrupunun üzvü də hazırda Azərbaycanda istintaq mərhələsində də onların işi. Bütün bunlar onu göstərir ki, Ermənistan tərəfi Azərbaycan ərazilərinə iddialarını davam etdirir. Çünki ərazimizə əgər atəş açılırsa, əskərimizə xəsarət yetirilirsə, bu deməkdir ki, Ermənistan heç də başına gələnlərdən doğru dürüst nəticələr çıxarmayıb və Azərbaycana qarşı təxribatlarını, o cümlədən də bu təxribatların sonrakı mərhələsi olaraq bizə qarşı ərazi iddialarını davam etdirməkdədir. Buna da Azərbaycan tərəfi həm beynəlxalq hüquqa uyğun olaraq, həm BMT nizamnaməsinə uyğun olaraq öz cavab addımları atmaq hüququnu daim özündə saxlayıb və bu addımlar da bugün atılır. Yəqin ki, yaxın saatlarda yenə Ermənistan tərəfi kimisə itirəcək, kimisə belə deyək, əvvəlcə təkzib eləyəcək, sonra da axtarmağa başlayacaq. Belə şeylərlə biz tez-tez rastlaşmışıq. Həm də prokurorluğun məlumatında, məsələn, belə bir məlumat yayılmışdı, Laçın sərhəd buraxılış məntəqəsində avtomobillərin keçidi tam dayandırılıb. Belə bir məlumat yayılmışdı. Və prokurorluq da buna aydınlıq gətirdi ki, ziyan vurulub və həmin təxribat nəticəsində postun iş rejimi pozulub. Bu, əgər həmin sərhəd keçid məntəqəsindən yalnız ruslar və qırmızı xaç deyil, həm də Qarabağda yaşayan erməni vətəndaşlar istifadə edirdilər. Onların belə deyək, hazırda başına bir şey gələrsə həmin sərhəd keçid məntəqəsində Azərbaycan təhlükəsizliyi təmin etmədi məsələsi ortaya çıxa bilir. Yadınızdadırsa,
Birgə bəyanatın 4-cü bəndində göstərilir ki, Azərbaycan Laçın yolu ilə Rus kontingentin və ümumiyyətlə fəaliyyətin, hərəkətin təhlükəsizliyinə cavabdır. Biz üzərimizə düşən vəzifələri yerinə yetirmək üçün o sərhəd keçid məntəqəsinin fəaliyyətini dayandırmışıq. Mən hesab edirəm ki, erməni tərəfi əgər baş verən təxribatlara görə üzr istəməsə, etiraf eləməsə ki, bu təxribat onlar tərəfindən törədilib və Baş Prokurorluğun məlumatında da göstərilən ekspertizalar və s. nəticə itibarilə ateşin hansı istiqamətdən, hansı yöndən, hansı bucaq altında atıldığını təsdiqləyəndən sonra Ermənistan tərəfi həmin atəş açan şəxsi ya Azərbaycana təhvil verməlidir, ya da baş verən hadisələrə görə ən azından üzr istəməlidir. Əgər bu baş verməzsə, Azərbaycan tərəfinin addımları daha ağrılı, acılı, bəlkə də sarsıdıcı olacağı şübhə doğurmur. Bəli, müzakirələrimizi davam etdiririk. Qeyd etdiyimiz kimi, hazırda Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu istiqamətində Azərbaycan sərhəd zastavasının atəşə tutulmasından sonra başlayan ağır döyüşlər davam edir və Ermənistan mina atan artilleriya və zərbə pualarından istifadə edir. Bizdə olan ən son məlumat budur və elə biz bir neçə dəqiqə öncə də hərbi ekspertlə Dalət müəllimlə də həm Laçın və Zəngilan istiqamətində gedən döyüşləri şərh etdik, daha doğrusu Laçındakı təxribatı və Zəngilanda gedən döyüşləri. Dalət müəllim, bir mövzunu da istəyirəm müzakirə eləyək. Yadınızdadır, sentyabr ayında da 2 günlük 2022-ci ildə döyüşlər olmuşdu. Ondan öncə avqust ayında biz bunun görmüşdük antiterror əməliyyatı adı altında, orada bir gün çəkdi əməliyyatlar. Bütün bu əməliyyatlardan sonra Ermənistan Azərbaycan ordusu tərəfindən sarsıcı zərbələrə məruz qalır. Bəs yenə də bu təxribatlarına davam elətdirir. Yəni, nə cür bir dərs olmalıdır? Yəni, biz həddən artıq, yəni, bunlar dərs götürmürlərmi bundan bu cür zərbələrdən, bu cür təxribatlara qarşılıqdan? Keçən ilin sentyabrında döyüşlər təxminən 10 saat davam elədi. Ermənistan tərəfinin özünün təsdiqlədiyi məlumatlara görə yaralı və ölülərin sayı 550 nəfər idi. Amma mən ümumi itkiləri 600 nəfər olaraq qeyd elədim təxminən. Bunun da səbəb ondan ibarət idi ki, Ermənistan tərəfi itkin və əsirlərini bu saya daxil etməmişdi. 50 nəfərdə ən azı o dağ dərələrdə itkin olaraq keçirdi və itkin və əsir olaraq. Bilirsinizmi, dərs götürmək məsələsi belədir. Bunların mütəmadi olaraq başının üzərində o domokl qılıncı kimi asılmalıdır yumruq. Hər atəş açıldıqda elə bir zərbə indirilməlidir ki, olmasa bir ay özünə gəlməsin. Mən daha əvvəl qrafika baxıb o təxribatlar qrafikinə optimal bir müddət təyin eləmişdim. 45 gün. Yəni, ermənin başına dəyir zərbə, 45 gün səsi gəlmir. 45 gün tamam olandan sonra yenə kimlərsə başlayır revanşdan danışmağa, nə bilim, Azərbaycana qarşı əks-hücum əməliyyatlarından danışmağa, Azərbaycana qarşı ərazi iddiaları qaldırmağa və s. Görünən odur ki, biz sülh prosesinin getdiyi bir vaxtda sülhə, ən azı sülhə doğru müəyyən bir addımların, sülh sazişinə doğru müəyyən addımların atıldığı bir vaxtda istəmirdik ki, qarşı tərəf, belə deyək, özünü itirsin. Ən azından belə bir proses var idi. Amma bu da bir yerə qədər olur. Baxın, bəlkə də 50-yə yaxın atəşkəs pozuntusu olub. Keçən aprel ayın 23-dən bugünə qədər. Sadəcə bizim əskərin həyat və sağlamlığına xəsarət yetirilmədiyinə görə biz bu məsələyə səbrimizi, dişimizi sıxıb bir az dözümlə, təmkinlə yanaşırdıq. Amma mən müsahibələrin birində demişdim ki, biz bu qədər gözləməli deyilik ki, hansansa əskərimiz yaralansın və yaxud da xəsarət alsın. Çünki əgər atəşkəs dəfələrlə bir gün ərzində bəzən 10 dəfələrlə pozulursa, bu artıq nə zamansa itkinin olmasını labud edir. Belə olan halda təbii ki, Azərbaycan tərəfə artıq qətə addımlar atacağı kimsə də şübhə doğurmasın. Həmin o sentyabr döyüşlərində 10 saat döyüşdə 600 nəfər itki nə deməkdir? 10 saat dediyimiz 600 dəqiqədir. Yəni, hər dəqiqədə Ermənistan bir əskərini, bir hərbçisini ölü, yaralı, itkin və ya əsir olaraq itirib.
Belə olan halda yenidən kimsə təxribata əl atırsa, təbii ki, bu sağlam məntiqə sığmır. Amma Ermənistan tərəfi özü öz tərəfindən idarə olunan bir ölkə deyil ki, sağlam məntiqə uyğun addımlar atsın. Ermənistanda bugün Rusiya var, Fransa var, Avropa İttifaqı var, İran var, Hindistan var, Yunan var. Kim yoxdur ki? Suriya şükürlü olub Ermənistana baxanda. Suriyada da məlum deyildi. Kim kimə ateş açır, niyə açır, hansı məntiqlə açır, o da məlum deyildi. İndi eynisi də Ermənistanda baş verir. Dünən erməni mətbuatının yazdığı məlumata görə Ruslar, oradakı olan 102. bazada xidmət edən Ruslar, Avropa İttifaqından olan o silahlı misiyanın Qafan istiqamətində yolun bağlamışdılar. Oraya icazə verməmişdilər keçməyə. İndi baxın, amma Rusu da əraziyə Ermənistan hakimiyyəti gətirib, Avropa misiyasında. O zaman sual olunur, yəni bu ölkənin yiyəsi yoxdur mu? Rus, belə deyək, özü ora qonaq kimi gələn Rus digər bir qonağa yol bağlayır. Yəni çox üzlü qonaqlar var Ermənistanında, Allah axırın xeyir eləsin. Görünür, biz deyirdik ki, gələninin sonuna Ermənistan Suriyyə çevrilə bilər. Yəni bu templə davam edərsə. Amma nəticə itibarilə baş verən proseslər onu göstərir ki, Ermənistanın Suriyyə çevrilməsi prosesi daha sürətlə baş verir. Bəlkə də bu ilin sonunda Rusiya ilə Avropa İttifaqı misiyası arasında silahlı insident də ola bilir. Yəni o da silahlı, bu da silahlı. İkisi də qonaqdır. Amma üzlü qonaqlardır deyə bir-birin belə deyək, qəbullənmək istəmirlər. İndi elə burada İranda faktorunu əlavə eləsək, nələr olacaq, nələr? Ermənistan həm də iyunun 12-sində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş keçiriləcəkdi. Bu görüşdən öz imtina etmişdi. Ancaq sonra çıxdılar, dedilər ki, Azərbaycan tərəfi imtina eləyib. Amma elə bu görüşdən imtina da sizcə növbəti günlərdə yarana biləcək belə təxribatlardan xəbərdarlıq siqnalı kimi hesab oluna bilərdimi sizin fikrinizcə? Bilirsiniz mi? Çünki müxtəlif baxlarda görüşlərdən imtina eləyə bilər və sonra da nəticələr ortada. İmtinalar çox olub, hər birinin bir səbəb olub. Gəh tutaq ki, ABŞ-dan Azərbaycan əlinə bir siqnallar da səsləndi. Orada ABŞ-ın o rəhmətli ATƏT-dəki bir nümayəndəsi vardı. O durdu Azərbaycanın daxili işlərinə qarışdı. Əslində, belə olan halda Azərbaycan tərəfi də rahatlıqla imtina edə bilərdi səfərdən. Çünki kim bizim daxili işimizə qarışacaq, biz də gedib onun ərazisində sülhdən danışacaqsa, bu çox da xoş bir şey olmur. Necə ola bilir ki, sən ərazində görüş keçirirsən, sülhə yaxınlaşdırmaq istəyən tərəfləri, amma eyni zamanda da öz rəsmi nümayəndən durur tərəflərdən, haqlı tərəf olan Azərbaycanın əleyhinə hansısa bir bəyanat səsləndirir. Ermənistanın imtinasına gəldikdə isə, baxın, bu bütün görüşlərin məqsədi nədən ibarətdir? Haradasa bu sülh sazişini əldə eləmək, heç olmasa sülh sazişini aparan bir çərçivə sazişi əldə eləmək. Məqsəd bundan ibarətdir. Biz əgər sülh istəməsəydik, ilk sülh təkliflərini, o 5 bəndlik sülh təklifini biz təqdim eləmişdik Ermənistana. 6 ayla elə olurdu biz Ermənistanı danışıqlar masasında görmürdük, imtina edirdilər, gəlmirdilər. Xüsusilə də keçən ilin sentyabrındakı zərbədən sonra. Zaman-zaman belə proseslərlə qarşılaşmışıq. Yaxşı, əgər Ermənistan məqlub və məzlum tərəf kimi danışıqlar prosesinə gəlmirsə, sülh sazişi əldə olunması istiqamətində addımlar atmırsa, deməli, sülhə arzu etmir. Sülh də maraqlı deyil. Bəs sülhün alternativi nədir indiki vəziyyətdə? Silahlı, müharibə. İndi Ermənistanın potensialını nəzərə alsaq, itkilərini, müharibə və ondan sonraki dövrdə Ermənistanın müharibə üçün potensialı yoxdur. Amma müəyyən lokal taqquşmalarda bir neçə saat müqavimət göstərə bilər və yaxud da yanında kimlərisə görüb, oradan gəh Avropalını, gəh İranı, gəh Rusu və yaxud da onların havadarlığı ilə bir miqdar, məhdud bir miqyasda, 1-2-3 gündən artıq olmayaraq müqavimət potensialı var. İndi yaxşı, bu müqavimət potensialı müharibə deməkdir, bu toqquşma deməkdir, lokal toqquşma. Çünki döyüş ayrıdır, savaş ayrıdır, əməliyyat ayrıdır, müharibə ayrıdır, hamısının özünün miqyası var, həzmi var.
Ermənistanın sülhdən yayılması istər istəməz bu tip lokal toqquşmaların gələcəkdə də davam edəcəyini ehtimal etməyə əsas verir. Çünki ortada bir sülh yoxdursa, ortada Paşinyanın idarə edə biləcəyi generalitet yoxdursa, orduda və digər güc strukturlarında Paşinyanın rəqibləri olan Ohanyanın, Babayanın, keçdik Kaçaryanın, hətta Sersakisyana belə bağlı olan qüvvələr var ordu daxilində. Yadınızdadırsa Paşinyan çıxışlarının birində dedi ki, müxalifətdən olan liderlər zamanında təyin elətdiyi komandirlərə müharibə vaxtı deyirdi ki, Paşinyana tabi olmayın. Bax, bunu başqa birisi demir. Bunu Paşinyan deyir. 11 minli Ferrari ordusu barədə bəyanatı Paşinyanın xanımı da özü də, özü rəqəm deməsə də təsdiqləyib. Müharibənin ilk günlərində Cəbrayıl azad olunanda Ermənistan ordusunun Ferrari sayı 1500 nəfər idi. İndi Qarabağda nə var isə rusların müvəqqəti nəzarətində olan ərazilər. Mən onların da Ferrarilərə əlavə edirəm, indidən əlavə edirəm. 11 min ümumi isə bugünə özləri səsləndiribsə, 10 min də Qarabağdakılar əlavə etsinlər. Niyəsini rahatlıqla deyim. Fərrux əməliyyatı, buzluq əməliyyatı, 40 qız, Sarıbaba, 20-54, Laçın, Sus və Zabux kəndləri, Cağavuz və Sus arasındakı yüksəkliklər, Allah qullar kəndi, Zaman pəyəsi kəndi. Bu kəndləri azad edəndə oradakı erməni silahlıları bizə hansısa müqavimət göstərib, heç olmasa epizodik bir nailiyyət əldə edə bildilərmi? Xeyr. Xeyr. Deməli, 10 mində orada Ferrari var. Bu da fakt. Kimin əgər bunu təksib eləyəcək erməni tərəfinin əlində bir subutu varsa, qoysun ortaya ki, yox, bu belə deyil. Odur ki, siyahını dəqiqləşdirək. Erməni ordusunda bugün Ferrari sayı 21 min. Nəzərə alsaq bu döyüşlərin miqyasını Ermənistan tərəfi genişləndirməyə, eskalasiyanı genişləndirməyə cəhd göstərərsə, o zaman bunun da üzərinə bəlli bir, ən azından üç rəqəmli bir əlavə etməli olacaq. Azərbaycan həmişə A planından gedir, yəni diplomatik yollarla. Əgər Ermənistan bu planla uyğunlaşmırsa, biz keçirik B planına. Silah, güc, müharibə. İndi xəritəni istəyərdim gözümüzün qabağına gətirək. Siz özünüz də xəritəni işləməyi sevirsiniz. Hazırda Qarabağ erməniləri Ermənistandan, yəni İrəvandan Xan kəndinə, öz yaşadıqları əraziyə ancaq bu yoldan gedib gəlirlər. Bəli. İndi bu yolda müvəqqəti olaraq bağlanıb. Bəs Ermənistan hakimiyyəti Qarabağ ermənilərinin gələcək taleyini sizcə düşünmədən mübarəkətlər edir, yoxsa düşünərəkmi? Yox, burada əslində düşünərək atılır bu addımlar. Hı. Bilirsiniz, o yol açıq olduqca erməni vətəndaş gəlir, o yoldan həm Ermənistana keçir, həm geriyə. Və orada görüntülər də hər gün demək olar ki, müxtəlif kanallar, televiziyalar, internet televizyalar. Özləri də yayırlar. Özləri də yayırlar, biz də çəkirik. Yəni, orada gizlin bir şey yoxdur. 20 dənə də kamera var. Kim istəyir, oradan keçir, irəli geri. Sadəcə oradan keçənlər silahlı olmasın. Azərbaycan, belə deyək ki, vətəndaşlar olsun, düzdür, hələ pasportları dəyişməmişik, asan xidmət açılan kimi, bax o keçid məntəqəsinin yanında bir dənə səyyar asan xidməti qurulacaq. Gələn erməniyə deyəcəyik ki, sonra şəxsiyyəti dəyiş, buyur, get, gəl. O asan xidməti gözləyir. Bu zaman məsələsidir. Zaman məsələsidir. Yəni, yox, istəmirsənsə, alma pasportu, get, qayıtma. Bu qədər sadə. Kimsəni biz məcbur eləyib orada tutmağa çalışmırıq. Ermənistan tərəfi də, o cümlədən Rus kontingentdə yaxşı anlayır ki, bu proseslər sonunda erməni ictimaiyyətində Qarabağdakılardan söhbət gedir. Belə bir fikir formalaşdıracaq ki, Azərbaycan bizə mani olmursa, niyə görə biz, tutaq ki, ağalı kimi bir kənddə yaşamayaq və yaxud da rayonda? Artıq onlar da görürlər orada olan işləri. Və bu inteqrasiya prosesini sürətləndirəcək bir mənalıdır. Üstəgəl, bizim əlimizdə bütün o data məlumatları var hər bir erməni haqqında. Yaxınlarda bir nəfər ermənini biz oradan geri qaytardık. Hərbiçi olduğunu. Bəli, sən hərbiçi olmuşsan, sən Qarabağda işin yoxdur. Eləcə də 10 minə də aiddir. Onları da bir tərəfli yola salacaq, ən yaxşı halda.
tərk silah edəcəklər, silahı qoyacaqlar yerə, kim bizə qarşı cinayət törətməyibsə yola salacaq. Yox, kim cinayət törədibsə onlar amnistiya üçün müraciət eləməlidirlər. Yeri gəlmişkən cənab prezidentin amnistiya təklifi o erməni ictimaiyyəti ilə görüş təklifi kimi daimi deyil heç biri. Gördünüz mü? Daha əvvəl biz getdik, görüşdük Xankəndində ermənilərlə. Sonra bir dəfə Bakıya dəvət elədik, gəlmədilər. İkinci dəfə də dəvət elədik, gəlmədilər. Məsələ masadan qalxdı. Danışmaq istəmirsinizsə, Allah üçün vand eləsin, danışmayın. Amma pasportumuzu alacaqsınızsa burada qalacaqsınız. Bu silah işlətməyənlərə aiddir. Hər bir halda proseslərin hamısı nəzarətimiz altındadır. Əgər biz 29 adam içindən bir nəfəri dərhal seçib, o yağdan tük çəkən kimi çəkib qırağa qoya biliriksə, bunu digərlərinə də qarşı etməyimizdə heç bir problem yoxdur. Üstə gəl, bugün Ermənistanda və Qarabağda 200-ə yaxın erməni həbsdə yatır. Azərbaycanla əməkdaşlıq etdiklərinə görə. Bir dənə iPhone alıb veririk, ayda da 300-500 dollar maaş falan. Nə var, ötürürlər bizə. Çox da düz edirlər. Bizlə əməkdaşlıq eləmək daha sərfəlidir, daha təhlükəsizdir. Nəinki erməni silahlıları ilə. Hər bir halda indi qırılmalar başlayıb. Samvel Babayan dünənə qədər Qarabağda miting keçirdirdi 35 adamla ki, mən dırnaq arasında dövlət naziri olmalıyam. İndi deyir ki, yox istəmirəm daha. Gördü axı, sərhə keçid məntəqəsi və s. və ilaxır. İmtina elədi. Vardanyan da belə deyək, artıq 7 aydır ki, ailəsinə salamı ancaq onlayn göndərir. Hə, yəni, halbuki sərhə keçid məntəqəsi qurulmamışdan, mən istədiyim vaxt gedərəm, istədiyim vaxt gələrəm, mən Qarabağı dünyanın ən yaşamalı yerinə çevirəcəm. Al, çevirdin. Həmin o Ermənistanın özündə olan qüvvələr də maraqlı deyil ki, Qarabağ ermənisi ilə Azərbaycanın kontaktları, münasibətləri normallaşsın. Bu həm də Rus kontingentin marağına uyğun deyil. Niyə? Bu normallaşma baş verərsə, Azərbaycan bildiyiniz kimi daha əvvəl sadaladım, Qarabağ daxilində ona yaxın əməliyyat keçirdi və kimsə bizə qarşı müqavimət göstərmədi. Heç bu barədə artıq danışanlar da yoxdur. Belə olan halda, sərhə keçid məntəqəsi də öz yerində, belə olan halda Azərbaycan yerli ermənilərlə münasibətləri normallaşdırıb bu, belə deyək də, inteqrasiya məsələsini, həm də Azərbaycan vətəndaşlarının qayıtması məsələsini həll etdiyi təqdirdə Rus kontingentə ərazidə zərurət qalmayacaq. Rus kontingent Qarabağdan çıxarsa hara gedəcək sualı yaranır. Hara gedə bilir ki, Gürcüstan qəbul etməz. Azərbaycan da mümkünsüz bir şeydir. Konstitusiyamız imkan vermir. Qalır Ermənistan. Ermənistanda da bilirsiniz ruslara olan münasibəti və s. Mən Rusiya əleyhinə keçirilən mitinglərin birində belə bir plakat gördüm. Erməni vətəndaşın əlində ilk zərgədə. Mənim ən dəhşətli düşmənim mənim müttəfiqimdir və Rusiyanın bayrağı. Görün, erməni əhali Rusiyaya qarşı nə qədər, belə deyək, negativ bir fikirdədir. Belə olan halda onların Ermənistana nəinki daxil olması, hətta mümkün perspektivdə 102-ci bazanın da Ermənistandan çıxarılması üçün mitinglərin keçirilə biləcəyi də mümkündür. Çünki onlar ruslara çox arxain idilər ki, rus var isə heç kim Qarabağda addım ata bilməz, heç kim Qarabağda, sərhəddə, nə bilim, digər ərazilərdə rusdan icazəsiz heç nə eləyə bilməz, amma Azərbaycan Respublikası Silahlı Qüvvələri Nali Baş Komandanı göstərdi ki, bizim iradəmizə, bizim planlarımıza, bizim belə deyək, milli və dövlət maraqlarımıza zidd olan istənilən addımı dərhal neytrallaşdırmaq imkanına və potensialına malikik. Və elə yeri gəlmişkən bir məlumat da mən diqqətə çatdırmaq istəyirəm. Bugün Azərbaycan, Rusiya və Ermənistan baş prokurorlar arasında 2021-ci ildən etibarən sadəcə 5-ci üç tərəfli görüş keçirilib. Belə bu ilin aprel ayında Naxçıvanda hərbi qulluq keçən iki əsgərimizin əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşərək Ermənistanın hərbiçiləri tərəfindən əsir götürüldüyünü baş prokuror onlara qarşı saxta sübutlarla cinayət təqibi aparıldığını, habelə iyunun 15-də Ermənistan silahlı qüvvələri tərəfindən terror, təxribat, provokasiya əməllərinin növbəti dəfə davam etdirilməklə müxtəlif çaplı odlu silahlardan ölkəmizin suveren ərazisi olan Laçın Xankəndi avtomobil yolunun başlanğıcında yerləşən Laçın sərhəd nəzarəti məntəqəsinə dislokasiya olunmuş
ərazidə xidmət göstərən DSX-nın hərbi qulluqçularına ateşlərin açıldığını, nəticədə bir nəfər hərbi qulluqçumuzun yaralandığını diqqətə çatdıraraq bu kimi təxribat xarakterli addımların bölgədə sülhün bərqərar olunmasına mani olduğunu da bildirib. Ədat müəllim, sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Çox gözəl bir müzakirələr oldu və ümid edirik ki, Ermənistan tərəfi bu cür təxribatlardan sonra aldığı cavablardan bir dərs götürəcək. Sonunda bir dərs götürəcək. Bəli. Real intervjuda qonağımız hərbi ekspert Ədalət Verdiyev idi. Biz Ədalət müəllimdən bugün səhər saatlarında Laçında baş verən təxribatdan və axşam saatlarında isə Zəngilan istiqamətində gedən ağır döyüşlərdən danışdıq. Real izləməyə davam edin.